Dünən məlumat aldım. Çox hörmətli bir qərbi Azərbaycanından məlumat aldım Türkiyədən. Deməli, bu rəzdə belə şeylərə maraqlı adamdır. Deməli, yeraltı dünyasında Bəylər Əyyubovun titul vermək istədiyi birisi var. Əl-İkramdır, yoxsa İkramdır. Belə birisi var türmədə. Əl-İkram deyə İkramdır. Ona rütbə bir titul vermək istəyirlər. Həmən onu çıxardıblar türmədən, soylu çıxardıb, ha. Onu Avropaya yola salıblar kimisə öldürməyə. Vay İkramdır nədir bilmirəm. Türmədən çıxardıblar, dünə məlumat aldım. Bir neçə gündür. Rusiyada istəyib onu, cinayətkardır da, axtarışdadır Rusiya. Bir neçə devlet istəyib onu, soylu verməyibdir. Birbaşa ha, başqa pasportdan göndəriblər Avropaya. İndi zəhmət çəksin Almanyanın federal təhlükəsizlik bürosu, ya Fransa olsun, fərq eləmir, İsveçrə olsun, aparıcı siyasətçilərin olduğu ölkələri deyirəm yəni. Orada baxsınlar İkramdır nədir o, kimi çıxardıb Süleyman Soylu, hansı üz görünüşünü və hansı kimlik altında Avropaya göndəriblər və kimi öldürməyə göndəriblər. Kimi öldürməyə göndəriblər, ona görə bunu Avropalı kriminallar bunun üzərinə düşəcəklər.